Bugün Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan İranda rəsmi səfərdə idi. Biraz əvvəl bu məsələnin müzakirəsini etdi. İranlı həmkarı Hüseyin Əmir Abdullahyanla görüş zamanı Mirzoyan İranla Ermənistan arasında alternativ tranzit yollarının açılışına hazır olduqlarını bildiriblər. Hazırda dostluq səviyyəsində davam edən ikili münasibətlərinin inkişafına da toxunublar. İndi biz Ermənistan-İran rəsmilərinin bu görüşünün zəruri edən amillərlə bağlı bir canlı bağlantı yaratmağa çalışacaq. Bunu bağlantıda ekspertimizlə müzakirə edəcək. Politoloq Əli Musa İbrahimov bizimlə bağlantıdadır. Əli Musa müəllim, axşamınız xeyirli olsun. Xoş gördük sizi. Axşamınız xeyir, xoş gördük. Əli Musa müəllim, yayılan məlumatlarda müzakirə mövzularından birinin Qarabağ olduğu da bildirilir. İranla Ermənistan arasındakı əlaqələr öz rəsmilərinin də hər fürsətdə dediyi kimi dostluq formasında həyata keçirilir ki, biz yayılan xəbərlərdən İranın dəstəyindən bunu görürdük. Bəs indi bu iki tərəfli görüşü zərur eləyən məsələ və ya məsələlər nələrdir? Bu görüşün mahiyyəti nədən ibarətdir bilmək istərdik? Heç şübhəsiz bu tələsikdə görüşün təşkil olması, yəni qabaqcadan görüşün keçirilməsi haqqında məlumat verilməməsi və Ermənistan Xarici İşlər Nazirinin tələsik İrana getməsi Azərbaycanda, ümumiyyətlə, regionda baş verən son hadisələrlə bağlıdır və mən hesab edirəm ki, Azərbaycanla İran arasında son günlər müxtəlif hadisələr fonunda baş verən gərginliklə əlaqədar Ermənistan Xarici İşlər Naziri İrana səfər edib. Və səfərdən əsas məqsəd İranın bu cür Azərbaycana qarşı retorikasının məqsədini öyrənmək və yeri gəldikdə İranla eyni addımları atmaq və bu addımlarını uyğunlaşdırmaqdan ibarətdir. Və qeyd etdiyim kimi, bildiyiniz kimi, bu və digər ölkənin Xarici İşlər Nazirinin digər ölkəyə səfəri ən azı bir neçə gün qabaqcadan elan olunur və xəbər verilir. Və Ararat Mirzoyanın İrana səfəri haqqında isə əvvəlcədən məlumat verilmədi. Sanki İran tərəfindən Azərbaycana qarşı səsləndirilən müxtəlif şayiələrin, yaxud da ki, müxtəlif iddiaların fonunda Ermənistan Xarici İşlər Naziri İrana səfər etdi və İrandakı həmkarilə görüşdü. Və təbii ki, İranla Ermənistan arasındakı münasibətlərin müzakirə olunması bir fondu, əsas məsələni, əsas məqsədi gizlətmək məqsədi daşıyır. Və bildiyimiz kimi, çox İranla Ermənistan arasında Azərbaycanın İrandan gələn maşınların qarşısına alması, yaxud da ki, onların Xankəndinə getməsinin qarşısına alınması çox gərgin bir vəziyyət yaratmışdı Ermənistanda. Bildiyiniz kimi, müxtəlif informasiyalara görə 30%-dən 50%-nə qədər Ermənistan gedən malları İrandan, məhz Azərbaycandan keçən yollar vasitəsilə təmin olunub. Və bu təminat kəsiləndən sonra təbii ki, Ermənistanda müəyyən çətinliklər yaranmışdır və bu çətinliklərin qarşısını almaq və müxtəlif alternativ yollardan istifadə edərək Ermənistanın İran tərəfindən ərzaqla və digər məhsullarla təmin edilməsinə nail olmaq lazımdır. Və mən hesab edirəm ki, görüşüm məhz bu məqsədlərlə təşkil olunub. Yəni, burada digər məqsədlər yoxdur. Ermənistanın təmin olunması və İranın Azərbaycana qarşı hansı gələcəkdə, yaxın gələcəkdə hansı addımlar ata biləcəyi və atmaq istədiyini öyrənmək məqsədi daşıyır. Yəni, bu Ermənistanın Xarici İşlər Nazirinin İrana səfəri və mən düşünürəm ki, məhz kəşfiyyat xarakteri daşıyır və bundan başqa bildiyiniz kimi yaxın günlərdə başlayanın da Moskva səfəri gözlənir və Putinlə görüşü gözlənir. Mən hesab edirəm ki, bu görüşlərin hamısı yəni bir sistemli xarakter daşıyır. Yəni Ermənistan Xarici İşlər Naziri İrana səfər edir. İrana qarşı Azərbaycanın görmək istədiyi və görəcəyi tədbir haqqında məlumat əldə edir və öz fikirlərini deyir. O cümlədən sabahları Paşinyan Moskvaya gedərkən və Rusiyada yüksək nümayəndələrlə görüşərkən bu informasiyalardan istifadə etsin. Yəni mən düşünürəm ki, bütün bu görüşlər İranda keçilən görüşlər və Moskvada keçiləcək görüşlərdə haradasa Azərbaycanın artan nüfuzunun və Türkiyə ilə və digər ölkələrlə münasibətinin qarşısına addımlar atmaq, qarşısına sədd çəkmək kimi bir məqsəd daşıyır. Əlim, digər məsələ nə ola bilər? Digər məsələ ola bilər ki,
Bildiyiniz kimi Ermənistan artıq çox ciddi cəhdlə Azərbaycan və Türkiyə ilə yaxınlaşması haqqında söhbətlər aparır, çox ciddi cəhdlə. Baxmayaraq ki, Azərbaycan tərəfindən bu vaxta qədər buna ciddi münasibət bəsləmirdilər və hesab edirdilər ki, Ermənistan həmişə danışıqlar xatirinə, yaxud da ki, danışıqlar fonu yaratmaq xatirinə danışıqlara gedir və bu dəfə də Paşinyanın və onun ətrafındakılarının Azərbaycanla və Türkiyə ilə danışıqlar hazır olması haqqında olan məlumatlar və bu kimi qarşılandı Azərbaycanda və Azərbaycanda ciddiyə alınmadı. Amma bu bir neçə dəfə təkrar olunandan sonra Azərbaycan Respublikası Prezidenti bu danışıqlara hazır olduğunu bəyan etdi və hətta dedi ki, mən Ermənistan Prezidenti ilə onun istədiyi yerdə və istədiyi ona uyğun olan vaxtda görüşməyə hazıram. Bəli. Və bu da Ermənistan tərəfindən iddia olunan bir məsələnin üstündən xətt çəkdi. Yəni, onlar iddia edirlər ki, biz danışıqlara getmək istəyirik, Azərbaycan isə ciddi baxmır. Və Azərbaycan Respublikası Prezidenti Ermənistandan gələn bu təkliflərə nəyə görə ciddi baxmadığının səbəbini açıqladı və bu həqiqətən də belədir. Ona görə ki, bu barədə, sizin barəsində danışdığınız məsələ ilə bağlı sual vermək istərdim. Biraz əvvəl bir çox maraqlı nüansların üzərini açdınız və indi daha məlumat isə bundan ibarətdir ki, İranın Ermənistandakı səfiri Abbas Bədəxşan Zoxuri Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanla görüşündə verdiyi açıqlamada Ermənistanı hətta qardaş və dost ölkə kimi adlandırıb. Dostu hardasa başa düşmək olar Ermənistan tərəfinin bundan əvvəl atdığı addımlarla, amma qardaş ölkə adlandırması artıq bu, belə deyək, ya şovinizmdən də biraz kənar bir məsələdir. Daha bir məsələ sizin elə toxunduğunuz mövzu ilə bağlıdır. Prezident İlham Əliyev də İranın əsassız açıqlamalarına, üçüncü qüvvənin sərhəddə yaxın ərazilərdə olması ilə bağlı İranın əsas ittihamlarına cavab verib. Ümumiyyətlə, Ermənistana yük maşınları ilə bu qanunsuz yardım etməyə çalışan rəsmilərin bu açıqlamaları hardan və niyə çıxdı? Təxminən bir dəqiqə vaxtımız var, sizdən çox xahiş edəcək, qısa olaraq məlumat verəsiniz. Ermənistana qanunsuz malın göndərilməsi təbii ki, Azərbaycan tərəfini çoxdan maraqlandırırdı və bu barədə cənab prezidentimiz dəfələr də danışdı və son dəfə, son çıxışlarında daha ətraflı məlumat verdi və bildirdi ki, bizim bu barədə məlumatlarımız var və oradan gedən bütün maşınları izləri, hətta maşınların nömrəsinin dəyişməsi və benzin daşıyan çəlləklərdə İran hərflərlə yazılması faktını da onlara göstərdi və bu faktlar var və əslində baxanda Azərbaycan İrandan heç də böyük və ciddi məsələ tələb etmir. Azərbaycan sadəcə İrandan Ermənistana və oradan da Xankəndiyə gedən maşınların qarşısını almağa çalışır və bu da onun haqqıdır. Sadəcə İran tərəfi bu məsələyə çox böyüdür və indiki vəziyyətə gətirib çıxardı. Və yəni, İran bu məsələdə bundan sonra Azərbaycanın güclənməsi qarşısında və Azərbaycanın İranın digər qanunsuz hərəkətlərinin qarşısı alması istiqamətində addımlar atacağını bildiyindən məhz bu məsələni şişirdir ki, bəlkə də Azərbaycanı əvvəllər olduğu kimi, yəni verilişdə səsləndirildi. Bu birinci dəfə deyil ki, İran Azərbaycana qarşı bu hadisələri törədir və Azərbaycanı təhdidlərlə üz-üzə qoyur və bildiyiniz kimi Azərbaycan müstəqillik əldə etdikdən sonra İranın etdiyi məsələlərə, sonra Xəzərin hüquqi statusunun müəyyən olmasında İranın gecikdirilməsi, sonra əsli müqaviləsi bağlananda İranın oynadığı rol və s. bunları gətirmək olar və hər dəfə İran Azərbaycan üçün problemlər yaratmağa çağırıb və hər dəfə də Azərbaycan çox böyük uğurlara əl atanda bu problemləri yaratmağa çağırıb. Çalışıb ki, bu da Azərbaycan qarşı böyük qısqanclığından irəli gəlir. Və bu dəfə də Azərbaycan çox böyük uğurların ərəfəsindədir, uğurlar qazanıb və Azərbaycanın gələcəyi də parlaq görsənir. Və İran tərəfindən də heç şübhəsiz ki, bu uğurlara qarşı çox böyük qısqanclıq var.
və haradasa bu uğurların qarşısını almaq, ona mane olmaq məqsədi güdür. Bəli, əsas məqsədlərdən biri də elə sizin də qeyd etdiyiniz kimi, əsas məqsədlərdən biri də elə bundan ibarətdir ki, necə deyirlər, Azərbaycanın uğurlarına kölgə salmaq, sizin də biraz əvvəl çox gözəl qeyd etdiyiniz kimi, müxtəlif formalarda necə deyirlər, saman altdan su yeritməyə artıq, amma bu saman altdan su yeritməyə oxşamır, açıq aydın, belə deyək, siyasi, bəzi siyasi qütblərin açıq aydın Azərbaycana qarşı ittihamları səsləndirilir. Əli Musa müəllim, biz sizə təşəkkür edirik.